Təsbih nədir? Fatimə xanımın təsbihi nə deməkdir? Bu videoda təsbihlə əlaqədar bir neçə məsələyə toxunmaq istəyərdim. Təsbih sözünün mənası Allahı müqəddəs saymaq və onu səlbi, yəni mənfi sifətlərdən, hər cür zəiflik və ehtiyacdan mübərra və tənzih, yəni uzaq bilməkdir. Təsbihin ən yayılmış mənası Subhanallah zikrini deməkdir. Təsbih və həmkök sözləri Quranda 90 dəfə təkrarlanıb. Onların arasında Subhan sözü daha çox işlənilib. Bu sözlərin çoxu Allahın təqdis və tənzihi mənasındadır. Təsbih sözü Quranda bəzən Allaha həmd ilə yanaşı işlədilib. Təfsir alimləri belə düşünür ki, təsbihin həmd ilə yanaşı olmasının mənası budur ki, bəndələr öz-özünə Allahı təsbih edə bilməzlər. Bunun üçün Allah tərəfindən lütf və müvəffəqiyyət lazımdır ki, Allaha təsbih söylənilsin. Qurana görə təsbihi ilk söyləyir. Yəni Allah özü olmuşdur. Sonra Rəbbin yanında olanlar. Mələklər də ya həmd ya da həmdsiz Allahı təsbih edirlər. Əksər təfsir alimləri təsbihi namaz kimi mənalandırıblar. Qurana görə varlıq aləmində hər bir kəs və hər bir şey, dağlar, quşlar, ulduzlar, günəş, ay, heyvanlar və insanların çoxu Allaha səcdə edirlər. Bəziləri bunu təsbih mənasında da ifadə edə bilər. Əlbəttə səcdə deyərkən nəyin nəzərdə tutulduğu ayrı mövzudur. Hər halda qısa şəkildə onu deyim ki, bunun nə olması barəsində fərqli fikirlər var. Bəziləri deyib ki, məqsəd ilahi iradə qarşısında təkvini itaətkarlıq və boyun əymək nəzərdə tutulur. Bütün varlıq aləmi Allahın iradəsinə istər-istəməz tabi edir. Bəziləri deyir ki, məqsəd hal və dəlalətə aiddir. Yəni, bizim varlığımız öz illətinin varlığına zati və təbii olaraq dəlalət edir. Bu barədə ayə də var ki, Allah öz nişanələrini üfüqlərdə və bizim özümüzdə qoymuşdur. Bəziləri belə düşünür ki, təsbih deyərkən elə həqiqi söz mənasındadır. Yəni, insan sözlər vasitəsilə təsbih deyir. Başqa rəylər də var, toxunmuram. Maraqlıdır ki, Quranda təsbih üçün bəzi vaxtlar da qeyd edilib. Bəzi ayələrdə hər səhər axşam, bəzi ayələrdə isə xüsusi vaxtlar qeyd edilib. Məsələn, günəş çıxmamışdan və batmamışdan öncə, gecənin yarısı, gecə boyunca, gündüzün ətrafı, bəziləri buna iki başı da deyiblər. Səcdələrdən sonra. Bayaq da dedik ki, təsbih deyərkən adətən Subhanallah demək nəzərdə tutulur. Namazda da təsbihlər var. Məsələn, rükuda Subhan Rabbiyal Azimi və bihamdih. Yəni, böyük və əzəmətli Rəbbim pak və münəzzəhdir və mən ona həmd deyirəm. Nəzərdə tutulur. Yaxud səcdədə deyilir Subhan Rabbiyal A'la və bihamdih. Rabbiyal A'la yuxa, Rabbiyal A'la və bihamdih. Yəni, ən uca Rəbbim pak və münəzzəhdir və mən ona həmd deyirəm. Bir daha təkrarlayayım ki, Rəbbim pak münəzzəhdir. Yəni, o deməkdir ki, Rəbbim bütün nöqsan, zəif və bu qəbil mənfi sifət və xüsusiyyətlərdən uzaqdır. Təsbih deyərkən digər zikirlərin birlikdə deyilməsi də nəzərdə tutulur. Məsələn, təsbihat-ı ərbə var. 4 təsbih. Mən bu barədə ayrıca danışmışam. Namazın 3-cü, 4-cü rəkətlərində Subhanallahi vəlhamdülillahi və la ilahə illallahu vallahu əkbar deyilir. Bəs Fatimə xanımın təsbihi nədir? Əhl-i Beyt məktəbinin hədis mənbələrində qeyd edilib ki, həm də İmam Əlidən nəql olunub ki, bir gün Fatimə xanım atası Allah Rəsulunun sallallahu aleyhi və aleyhi və səlləm yanına gəlmişdi. Gündəli işlərinin ağırlığını dilə gətirmişdi. Atasından mümkünsə ona bir köməkçi verməsini istəmişdi. Peyğəmbər isə ona bu təsbihi öyrətmiş və demişdi ki, bu təsbih hansısa bir köməkçidən daha üstündür. Xanım Fatimə bu təsbihdən məmnun qalmışdı. Bu təsbihi Peyğəmbər məhz Fatimə xanıma öyrətdiyi üçün adı da Təsbihat-ı Zəhra qalıb. Adətdir ki, namaz qılan şəxslər namazı bitirdikdən sonra bu təsbihi etməyə çalışırlar. Lakin təsbihatın özünə məxsus şərtləri və hökmləri var. Gərək ardıcalıq gözlənilsin. Zikirlərin də öz sayları var. 34 dəfə Allahu Əkbar, 33 dəfə Elhamdülillah, 33 dəfə də Subhanallah deyilir. Təsbih zamanı bunu ürəkdən və mənəvi hal ilə etməyə çalışmaq lazımdır. Namazı bitirdikdən dərhal sonra əlavə iş görmədən zikri başlamaq gərəkdir. Zikirlər arasında uzun fasilə verilmir. Bitirdikdən sonra bir dəfə Lə iləhə illallah da deyilir. Əlbəttə, bu ədəb-ərkan və şərtlər fərz və vacib deyil, lakin
ədəb ərkən qayda budur. Bu təsbihat üçün deyilən fəzilət və savablara toxunmuram. Özünüz tapa bilərsiniz. İndi kimsə sual verə bilər ki, niyə 34, niyə 33, niyə hamısı birlikdə 100, la ilahə illallahla birlikdə 101 edir? Mən bu barədə nə desəm də sadəcə ehtimal verə bilərəm. Necə ki, nə üçün sübh namazı 2, məğrib 3 rəkətli kimi suallara da sadəcə ehtimal ilə cavab vermək olar. Dəqiq hikmətini söyləmək mümkün deyil. Nəql olunub ki, Həzrət Fatimə peyğəmbərdən bu təsbihi öyrəndikdən sonra yundan bir ip kimi bir şey düzəltdi və sayları qədər ona düyün vurdu. Əlində çevirirdi. Ühüd döyüşündə əmisi Həmzə şəhid olduqdan sonra xanım Fatimə onun qəbrinə baş çəkirdi. Mən bu haqda ayrıca danışmışam. Fatimə xanım qəbrin torpağından təsbih düzəltdi və ondan istifadə etdi. Cəmaat da baxdı, belə etməyə başladılar. İmam Hüseyn şəhid olduqdan sonra cəmaat Kərbəla torpağından təsbih düzəldib zikr etməyə başladılar. Bu əməl həm də şəhidə qarşı hörmətin, dəyərin təzahürüdür. İndi kimsə sual verə bilər, məyər bu təsbih deyilən zikr üçün vasitə İslamın icadıdır mı? Buna bəli deyə bilmərik. Təsbihin mənşəyinin Asiya olduğu düşünülür. Onun yaradıcılarının məhz hansı Asiya ölkəsi olduğu dəqiq demək olmaz. Təsbih bir çox qədim sivilizasiyalarda rəqəmləri, günləri və s. qeyd etmək üçün istifadə edilirdi. Qədim Çində insanlar müxtəlif düyünlü saplardan istifadə edirdilər. Mərkəzi Afrikalı qadınlar ip bağlayaraq hamiləlik günlərini və aylarını hesablayırdılar. Yunanistan, Roma, Misir və Hindistan kimi bir çox qədim sivilizasiyalarda təsbih, bayram və mərasim günlərini keçirmək üçün və ya talisman, göz muncuğu, tilsim və ya bəzək vasitəsi kimi və ya xüsusi bir mərhələyə girmək əlaməti kimi istifadə edilirdi. Zaman keçdikcə təsbihin istifadəsi məhdudlaşdı və daha çox dini yön aldı. Dua və zikirləri təsbihlə saymaq və vəhabilər istisna olmaqla müsəlmanlar arasında adətdir. Vəhabilər təsbihdən istifadə edərək duaların neçə dəfə oxunmasını dində bidət hesab edir və bunun əvəzinə barmaqlardan istifadə edirlər. Təsbihdən istifadə etmək haqqında əhli sünnə və şiələrin hədis mənbələrində rəvayətlər mövcuddur. Mən bu mövzuya toxunmuram.